İnsan vatandaşları orada dediler ki bizden özür istiyor, bizim şikayetimiz yoktu. Buna bakmayarak Elçin İmanov beni öz şahsi kabinetimde 5 nöbərin gözünün karşısında təhqir etmeye başladı. Ve görerek beden fasaratları getirdi, ağır beden fasaratları. Kanalımıza müraciət edən Anar Musayev bildirir ki, o işlədiyi restorana əcnəbi vətəndaşlar gələrək yeyib içiblər və hesaba gəldikdə isə narazılıq ediblər və daha sonra polisə müraciət edilib. Şikayətçi deyir ki, bundan sonra Kürdəmir rayon baş təhqiqatçısı Elçin İmanov onu polis bölməsinə apararaq xidməti otağında onu təhqir edib və xəsarətlər yetirib. Vətəndaş qeyd edir ki, məsələ ilə bağlı Baş Prokurorluğa və Daxili İşlər Nazirliyinə müraciət etsə də, indiyədək heç bir nəticəsi olmayıb. Şikayətçi kanalımız vasitəsilə aidiyyatlı qurumlara müraciət edərək ona köməklik göstərilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar video sujetdə. Sakit olun. Nəsim Müstəsiyev 18-də yaşayıram. İşlədiyim İncad Plaza Şadlıq evində 29.04.2022-ci il tarixdə Hindistan vətəndaşları qəbul edilir. Bunların şot məsələsinə gəlində şotdan narazı verdilər. Bir nəfər bunlardan şikayet edildi 102 xidmətinə. 102 xidməti gəldi restorana Elçin İmanov, baş təhqiqatçı, baş leytenant Elçin İmanov gəldi. Öz şöbə maşını bizi şöbəyə təqdim edici apardılar. Hindistan vətəndaşları orada dedilər ki, bizdən özür istəyir. Bizim şikayetimiz yoktu. Buna bakmayarak Elçin İmanov beni öz şahsi kabinetinde 5 nöbərin gözünün karşısında təhqir etmeye başladı. Ve görerek beden xəsarətleri getirdi, ağır beden xəsarətleri. Bununla bağlı Baş Prokuraturaya, sonra Daxili İşlər Nazirliyinə müraciət etmişik, Rayon Prokurorluğuna müraciət etmişik, şəkillər de buradadır. Heç bir hələlik təsdiqini tapdıq. Elçin İmanov da öz vəzifəsini icra edir. Yani rayonda danışır ki, mən prokuratura 10 min pul vermişəm, yaxşı edib vurmuşam səni, sən mənim qabağımın nə vaxt tutsun, maşından vurub səni öldürəcək. Həmin Elçin İmanov Kürdəmirən Polşəbəsini təhqiqatçısı, baş leytenant. Baş leytenant Elçin İmanov. Bu nəyə güvənib bilər ki, dedik? O deyir, atam köhnə rəis olub, mən heç kim vecimə deyil. Sizin buradan müraciətiniz kimədir? Mən buradan cənab Nazir Vilayət Eyvazova, cənab prezidentim İlham Əliyevə, vitse prezidentimiz Mehriban xanım Əliyevə, xahiş edirəm mənim təhlükəsizliyimi təmin edəsiniz. Mən evimə gedə bilmirəm, uşaqlarımın üzünə baxamıram. Gecə deyib ki, sağ adam qoyub, sırıb çay döyüdürəcəm, Yamaniyə qoyacam, gözü partlatacağım. Xahiş edirəm, öz başına alıb küləmirəm, polis şöbəsində baş alıb gedir. Heç bir qanunu əməl eləmirlər. Kimə deyətlərimizi bilmirik.